Vaxtınız xeyir. Salam. Kodendəki Informatics Fundamentals qəfnənin 11-ci sinfin AB ni işləmişik hissə variantında olan məsələyə keçirik. Bizdə məsələnin ümumi cəhətdə qarşımızda maraqlı bir dənə vəziyyət var ki, zaman və yaddaş limitləmələrinə baxanda 0.5 saniyə zaman limiti var və bu limitin ümumi giriş verilənləri hissəsinə baxırıq. 10^5 NK-da limit var və bu hissəyə baxırıq. Burada da bir limitləmələrimiz var. Və bu limitləmələri görəndə artıq beyninizdə həll canlanmalıdır. Normal olimpiada hazırlamaş uşaqlar, yəni e, bu limitlərə baxanda həll seçiminə gedirlər. Burada LR-i görəndə avtomatik uşaq düşünməlidir ki, mən burada left və sliding işlətməliyəm, qardaş. Bu məsələni oxumamışam. Zamana baxdım, limitə baxdım, məhdudiyyətə baxdım, şərtə biraz baxdım, hələ oxumamışam. Bunu düşünməlidir normal olimpiada hazırlayan uşaq. Burada deyir ki, N adam sistemifnə apalan yeganə e üzv də yeni bir hipnoz eksperimentinə qatıldı. E, belə ki, bu N adam bir zərgədə soldan sağa düzülüblər. Tamam mı? Bunu başa düşdük. Soldan sağa düzülüblər. Çox belə məlumatı e, x daxə deyə bölüb yazmaq bizə kömək olur. Sol budaymış. Gedəmsə düşdü. Sağ budadır. Bunu biz eləyəndə bu soldan sağa doğru düzülüblər də məntiqi düşünün. Yəni bu buda, bu da düzülüblər. Nəsə. Bu da bu da. Soldan sağa doğru sürüşlürlər və n adamdır. Deməli, bunun birincisi burdadır bizdə, n-incisi burdadır. Daha davamında deyir ki, ə, hazırda onlardan bəziləri yox, bəziləri hipnoz vəziyyətdədir. Sizə bu adamların cari vəziyyətlərini bildirdən 0 və 1-lərdən ibarət n uzunluqlu S sətri. S -lərdir, deməli bu ümumi uzunluqdur və burada 1 və ə, belə deyək ki, sıfırlardan ibarət vəziyyətimiz var. Davamında deyir ki, 0 və 1-lə fərqlənir. Əs-in ikinci simvolu 0 olarsa sola incə adam oya. Deməli bizdə burada oyaq vəziyyət 0-cı simvola xəta verir. Və sonra 1-ci 1 bir olarsa hipnoz vəziyyətindədir. Burada da hipnozu yazırıq ki, bu tamam, bizdə olacaq 1. Tamam? 1 də bir. Bunun bir tərəfindən sonra bizə deyək ki, siz ən çox k dəfə hipnoz hərəkəti göstərə bilərsiniz. K-dan, yəni kiçik ola bilər, bərabər ola bilər. Bizdə böyük ola bilməz bu. Bir əhəyyətdə burada avtomatik belə çıxıb ki, bizim bir L-imiz var və burada bir R üzüstanda. Burada da bir R-imiz var. Hansı ki, bu vəziyyət ödənir. Ədədləri seçilib. Yalnız LNC qədər el birinci RNC adamlara. Yəni bu deməkdir ki, siz 5 və 9-nu seçmisinizsə 5 6 7 8 9-a birbaşa təsir göstərirsiniz. İfadə eləyə bilərəm. Hərəkəti göstərirsiniz ki, hipnoz hərəkəti. Hipnoz hərəkətindən sonra hərəkətin təsir etdiyilərdəki adamlar, oyaq olanlar, hipnoz vəziyyətində keçən, hipnoz vəziyyətləklər oyanır. Beləliklə ki, burada bizdə flipping-lə danışıq. Flipping eləyəndə bizdə nə edirsiniz? Flip. Yəni 0-la 1 arasında belə bir keçid yaradırsınız. Tamam? Bunu eləyəndən sonra hər kəsin hipnoz vəziyyətində olduğu, əldə etlə biləcək ən böyük alğın ölçüsünü tapın. Budur belə çıxır ki, most consecutive ones sualı çıxır ki, ən çox birin, yəni hipnoz vəziyyətində olduqları birdir. Ən çox birin addıcıl təkrarlanlığı ən uzun kəsiyə axtarır. Məsələn sizə bunu belə göstərim ki, sizə belə bir şey vermiş olsaydı. Hətta götür bu 3 dənə bir dəfə də təkrarlansa idi, hər hansı birini götürsə, sizin most consecutive ones də deyirəm, məsələ həll olmuş olur ki, əgər bunu tapsanız. Yəni 3 dənədir, dənə, 3-dən uzun bir sayı yoxdur, yəni o üçdədir nibu bizim indiki məsələyimiz deyil, nümunədir. Tamam? Bu kəra çıxmadı. Və əgər ki biz bu şəkildə baxırıqsa, indiki məsələyə tətbiq etməyə çalışsaq, deyir ki, hansısa aralığı seçli, məsələn bu aralığı götürək. Və burada 0-1-lərlə dəyişmə var, yəni flipping yeridir. Siz əgər ki bunu flipping məntiqi ilə eləsə sualdan çıxmıyasınız. Bu batdır, sual getdi. Sualda flipping deyir, amma siz bunu switch məntiqinə gətirməlisiz ki, Switch məntiqində sadəcə 0-ın 1-ə çevrilməsi məsələsinə baxmalısınız. Çünki bitləri axtarırsınız deyə, siz bitləri dəyişdiyiniz anda bir uzunluq itirirsiniz. Siz sadəcə 0-ı 1-ə çevirsəz, bir uzunluğunuz əmələ gəlir. Ona görə məsələyə flipping yox, flipping yox. Sadəcə oraya, hətta bu aralıq kimi baxmağa çalışsaq heç belə. Sadəcə ola bu şəkildə baxsaq, sadəcə sıfırları dəyişə bilməntiq ilə baxsaydınız, məsələn belə bir xəmisə həll olmuş olardı. Və indi burada Left to right sliding elementagendə bir neçə dənə xarakteristik xüsusiyyətlər var. Bunların bir neçəsini mən indi aşağıda qeyd eləyəcəm ki, məsələn, məsələ 1-dən məsələ, başlamış ola bilərdi. 1-lə başlayıb ancaq 1-lə bitmiş ola bilərdi. Yəni aradada heç bir simvol görməyib. 0-la başlayıb 0-nı bitmiş ola bilərdi. 1-lə başlayıb aradada 0-ı görüb 1-lə bitmiş ola bilərdi. Yəni ancaq 1-lərdən ibarət deyil də ortası. 0-la e, yəni aradada 0-ı görüb bu 0-nı bitmiş ola bilərdi. Yəni arada təzədən birləri görür, belə ifadə eləyəydim. Yəni arada nə qədərsa da 0-ı görür, arada təzədən biri görür, təzədən bu oldu. Faydandır. Ya yəni, da ola bilər biri görməsin, yəni onda o qədər əhəmiyyət yoxdur. Əsas odur ki, bizdə 0-ı görüb və 0-la bitmə var. Bizdə sonra 1-lə vəziyyətdə belədir ki, 1 qutardı. 0 vəziyyətdə bizdə arada biri görmüş ola bilərdi. Biri görəndən sonra gəlib 1-dən bitədir. Yəni arada deyək ki, təzədən 0-ı görüb görməyib, onda əhəmiyyət yoxdur. 0-ı görüb 1-i görüb təzədən 0-la bitmiş ola bilər. Təxmini 2 4 6 başqa vəziyyətlər var mı? O da bir dənə də düşünməyə çalışaq. Əm Yəni əla təxmini bunlardır. Və bizim bu aralıq məntiqlərində həmişə götürdüyümüz, yəni son kəsi var ara, yəni bu son kəsi, bu son kəsi ağda saxlayın. Yəni siz orta kəsiklərdə məsələni həll edirsiniz. Yəni son kəsi çünki sonda bağlayacaq bir şeydir. Onu həll edə bilmirsiniz. Orta kəsiklərdə belə bir şey var. Bu orta kəsin sağı, solu olur. Orta kəsi. Son kəsin sağ, solu yoxdur deyə bunun çöl hissəsindən biz bu məsələni həll edəcəyik. Yəni çölünü qutaracaq kimi götürüb oradan məsələni həll etməyə çalışacağıq. Aydındır? Biz ora əlavə bir nəsə qatsaq, sual dəyişə bilər. Ona görə olduğu kimi saxlayırıq. Çölündə o məsələni bir dənə də araşdıracağıq ki, görək çör kəsiyindən nə gəlir. Bu da gedər aydındır? və bu tip məsələlər işkəndə çalışın struktur etibarı ilə bölükləri eyni aparın, eyni cür baxın bölgülərə. İndi məncə məsələni tam başa düşdük. Məsələn də məşəhəndən sonra verilənləri də daxil elməyə çalışaq. 1-ci sətrdə n və k, növbəti sətrdə is sətri verilir. Sətrin hər bir simvol 0-1-lərdən ibarət uzunluqludur. n-ə bərabər. İndi məsələyə tam fokuslanırıq. Burada belə çıxır ki, siz n-i götürəcəksiniz, k-nı götürəcəksiniz, map verisiz. Yəni n və k-nın ümumiyyəti birlikdə daxil edildir. Bu şəkildə də var, sağlandı bir boşluq olmaqla yazsı daha yaxşı olar. Amma ümumiyyəcə biz bu olimpiad suallarında gördüyümüz bir üslubiyyətdir. Burada göstərəcəyəm int, burada input aralarında boşluq vasitəsilə götürürük. Yəni bu videoya baxan şəxsin ümumiyyətlə olimpiaddan anlayışı olduğunu fərz edirəm mən. input və bizə bir də funksiya lazım olacaq ki, print function. Ümumiyyəcə olimpiadların ən böyük problemlərindən biridir. Almpydə proqramlaşdırmanın dəyişən adlarını verməkdə bir də görsən ki, adam görsən nə adlandıraram. Ya sadəcə function adlandıraq hələ ki. Function, burada bizdə bir dənə olacaq string, bir dənə də key balaca yazıram. Tamam, yəni bu string-dən giriş eləyəcək bizim S stringimiz var. Bunu götürəndən sonra məncə məsələyə artıq fokuslana bilərəm. Məsələyə fokuslananda biz də yenə də deyirəm, birinci orta məsələni həll etməyə çalışacağıq. Ona görə də biraz uzun string götürməyə çalışaq burada və 1-dən başlayan bir şey götürməyə çalışıram. 0 0 1 1 1 0 0 0 1 1 1 0, 0 0 0 1 1 1 0. Orta məsələni kiməylə eləməyə çalışsa? Mən burada K-i 2 götürsəm, yəni bu dəqiq K-1-i də götürə bilərik bu arada. Yəni addım-addım götürəndə ikisini də biz observation eləmə bir şey var. Yəni baxıb əlaqələndirməliyik. Bizim 1-ci sıfırımız budadır, 2-ci sıfır aralığımız budadır. Düzdür? Yəni bax bu bizim 2-ci sıfır aralığımızdır, bu bizim 1-ci sıfır aralığımızdır, bu bizim üstə. Bu bizim 3-cü sıfır aralığımızdır, bu bizim sonuncumuzdur. Yəni bu hissəyə baxmayacam mən. Bu məndə o black ship dediyimiz hissədir. Yəni lazım deyil bu dəqiq o. İndi bunu eləyəndə birinci məmaraşdırdığım nədir? K1 vəziyyətinə baxmağa çalışar. Buna sarı nöqtə qoyuram ki, bunu işlədirəm. K1 vəziyyətində mən birinci vaxt bu aralığa baxa bilərəm. Düzdür? Davamında əgər kimmən sürüşdürməni aparmalı olsam, mənim gətirib sürüşdürə biləcəyim hissə bax bura baxmış olacaq. Davamında sürüşdürməni aparsan, bax fikirləşin ki, bu, bunu dəyişmişəmsə budakı birlərlə olacaq. Sonra mən bunu dəyişmişəmsə budakı birlərlə olacaq. Davamında mən sürüşdürməni apararsam, budakı birlərə gəlib çıxıb və bu bizim orta dediyimiz hissədəy, ona görə çölə çıxmayacaq hələ. Bu bura dəyməyin, o da dəyməyin. Girməyin ora. Vax bunu eləyəndə baxaq görək ki, əgər ki mən başlanğıcıları mən götürmüş olsam, bax bunun başlanğıcını, bunun başlanğıcını, bunun başlanğıcını, bunun başlanğıcını və bu şəkildə davam eləsən, left to right bizdə sliding dediyimiz sərlərdə bizim üçün lazım olan kəsikli hissələrin hamısına eyni cür baxmaq, eyni cür qayda çıxartmaq imkan verir. Yoxsa biz bir neçə dəfə fərqli üslub işlətməliyik. Bir neçə dəfə. Bu da indi baxaq. Bizim hamsını nəzərə aldığımız hissələrdə nə baş verir? O bir dənə yəni fikir verin. Bax, burada gəlib bura çıxanda siz. Bax, bu sizin birinci Bax, bu bizim birinci sıfırdır vəsidir, bu ikincidir. K-nə açmağa başlayandan sonra başlayır sliding işləməyə. Fikir verin. Yəni bu 2-ni açdısa sliding-ə keçir. Və sliding-ə keçəndə vəziyyət nədir? Bunların hamısını biz indeksin götürmüş olacağıq. Bu indeksdən bu indekse çıxmaqla biz fədahat bir sürətdə nə edəcəkdi? Bu aralıqdakı birlərin sayını tapacığız. Bax fikir verin. 0 1 2 3 4 5 6 7. Burdan bunu kəssək bizdə 7 dənə qalmalı idi. Bax burdan bunu. Ən məntiqi işlədəndə sadəcə məsələ budur. Biz bunların hamısını bir-birə daxil eləyə-liyik gedirik isə, bir-bir daxil eləyə-liyik gediriksə O zaman sizin bu dəltdə -dəl elədiyiniz, yəni həmin anda baxanda, bu mənfi 1-ci, bu mənfi 2-ci, bu mənfi 3-cü, bu da mənfi 4-cü indeks olmuş oldu. Ayda da, yəni belə çıxır ki, sizdə K vəziyyətində bu çıxmaq üçün olanda mənfi 1 və mənfi 4 var. Bax bu kəssiyə baxırsız siz. İndi ən şeyi götürüb mən buradan kopyalayıb aşağıda dərsə yazacağam, amma bu dəfə nə üçün yazacağam? 2 üçün yazacağam. Tamam? buranı bizdə kəsiləy bu hissələri. Bu hissələri siləy. Artıq bir damcı məncə sual aydındır, yəni bu hissələri də siləy. Bu son belə bir xismə aydındır artıq. Oy. Tam. Burada gəl çıxdıq. Bizim indi işləyəcəyimiz sənəd. 2 dənəsini seçə bilirəmsə. 1-ci kəsiyim mənim gəlib çıxıb bura və bu kəsiyə də gələndə nə vaxt çıxırıq? Bir baba, bu, bizsə, bu, bizsə, bu, üçüncü üçüncü də nə bax bu da fikir verin. Bu sistem 1-bizsə, bu sistem 2-bizsə, bu sistem 3-bizdə, 3-cüdə artıq sliding məntiqinə keçirik. Fərz edə bilərim, 3-cünü görmürük, sonsuza biz kənardan eləyəcəyik məsələn, o ayrılıb şeydir. Bax bu burdadır. 2-ci dəfə kəsməyəcək göstərsə biz. 2-ci kəsiyimiz burdan çıxacaq da bizim. Yəni bax Bunu və bunu dəyişəcəmsə, bizim o kəsik bu da olacaq da avtomatik. Nəysə çox bel pis alınır. İfadə elə biləram nə demək istəyirəm. Bax bax bu aralıqdadır. İndi halı ki bunu saxlamış axırıncını, ona dəyməyin. Siz məsələni daxilə əleyin. Çölə çıxsaq, yəni limitdə işləsək, məsələ dəyişəcək. Və bu mantiqlə də baxanda, bizdə nədir? Bura çatanda, bu da çatanda, bax bura çatanda biz bu xətdən getədikdə bu bizim mənfi 1-incimiz idi. Bu bizim mənfi 2-incimizdir. Bu bizim mənfi 3-cümüzdür. Bu bizim mənfi 4-cümüzdür. Bu mənfi 5-incimizdir. Bu mənfi 6-cümüzdür. Artıq 2 üçün gələn aralığımız sizdə mənfi 1-dən mənfi 6-yadır. Burda da kəsiyə aparırsınız görəsən çıxır. İndi məsələ budur, bu ikisini əlaqələndirmək lazımdır. Nəcür edə bilərik biz? 1-də olanda mənfi 4-ə getdi, 2-də olanda mənfi 6-ya getdi. Necəcür əlaqələndirə bilərik biz? 2 hav oldup üstünə 2 gəlməyini eləmək olar. Düzdür? Yəni amma mənfi qiymətlərindən söhbət gedir təbii ki. Məsələn 2-ni 2 hav dedim, 4 üstünə gəldim. Eyni məntiqdən götürəndə biz burada k=3 üçün nə yaza bilərsiz onu? Əmin ola bilərsiz deyə. Amma k=3 üç üçün yazsam, belə çıxır ki, biz üstünə 2 gəlməyinə görə isə -1-də, birdə, -1-dən -8-ə gəlməlidir. Aydındır? Bu məntiqi bəlkə kimsə başqacə görmüşdü ola bilərdi. Nə manada? Necə eləmək olar idi ki, bunu başqa 2-yə vurub 2 gəlməyəndən başqa 3-ə vurub 1 gəlmək deyil, konkret olaraq hiss olunur ki, o deyil. 4-ə vurub 0 üçün başqa bir şey yoxdur mələ gəlir. Can yəni, elə belədir. Ona görə bax bunların hamısı üçün üçüncü də eləsiz görəcəksiniz ki, pattern odanir. Pattern odanir. Sonra görsən ki, burada 2 kvadratım var. 2 2 burada da addım olacaqdır. Biz buna ümumi qayda olaraq -2k + 1 yaza bilərik. Tamam, nə qədər shiftinq icazə verirsə, bir yox üz üstə. Nə qədər shiftinq icazə versə, 2 də nə tərəf atırıq. Səbəb nədir? Bir buda, bir buda. Ona görə 2 də salmısınız siz də. Bu da çox məntiqli bir vəziyyətdir. Bunu eləyəndə bir də əlavə olaraq nə var? Biz onsuz da bura gəlib çıxmışıqsa, bura qədərkilər bizə ehtiyac deyil. Onları kəsib atmaq üçün, əgər ki, bunu işlədirsənsəz, o zaman siz böyük bir faizyəni yaşayacaqsınız. Nə? A bərabərdir A. Məsəl üçün deyirəm, mənfi əgər belə bir şey eləsəydiz ki, bundan sonrakı hissə qalsın, yəni bu və sonrakı hissə. Siz burada itkiyə gedirsiz sürətlə. Ondansa delveris, məsələn A deyə bir listiniz varsa, siz deyirsiniz ki, bura qədərkini kəs. Yəni onu kəsib atmaq, bir dəqiqə. Daha sürətlə başa gəlir. Nəinki o hissələri siz burada götürsüz yeni bir list yaratmağa çalışırsınız. Buda isə olan listin belə deyək ki, editi aparılır. Yəni odan bir kəsik gedir, array-də də oradan. Sizə bunu yazmaq daha rahatdır, başa düşmək də asandır sizdə. Prefixmaticə qurmağa çalışırıq. İndi siz buraları götürəcəksiz deyə, buraları götürəcəksiz deyə. Sizə lazım olan nə var? 1-dən sonrakı birlərdə, artıq 1 bir üçün indeksləmə aparmırıq, 0-dan sonrakı sıfırlarda da aparmaq. Nə zamana qədər? Bu 1-i görəndə artıq o biri 0 üçün indeksləmə apar deyəcək. Bunun üçün iki dənə flaq saxlayacağıq. Zeros flaq olacaq, bir də ones flaq olacaq. Girişdə biz onsdakı 0 və ya 1-i görsək, onu götürməliyik deyə. Başlanğıc anında bizim işləyəcəyimiz belə olacaq. Zero flag bu eyni olacaq bizdə ones flag-nə və onlar da bizdə olacaq true. Yəni flag dediyimiz ki, flag yazmıya da bilərsiniz, özünüz bilərsiz, indicator kimi bir şeydir. Yəni o demək ki, bayraqdır, bu hələ ki qalxıb. Bunu görəndə düşəcək aşağıya, bu sıfırı görəndə qalxacaq. 0 1-i 0-ı ifadə edəcək. Bu da trigger dediyimiz məntiqdən istifadə eləyəcək. Trigger məntiqindən başqa bizim burada olacaq sizə ki, verəcəyik bu bərabər olacaq maks və e, yanə yəni, belə deyək ki o da belə olacaq sıfıra baxılan dəyərlərdə ifadə eləyə bilərəm. Yəni siz başda keyiniz yoxdur və maksvan yoxdur. Yəni maksimum uzunluqda e, aları al tapmaq istəyirsiniz ki, maksimum uzunluğa məsələn 5-dir, 6-dır, 7-dir, 8-dir, bunlar yoxdur hələ ki. Bunlara eləndən sonra bizim bu məsələyə giriş vəziyyətində özü dedi ki, bizdə L var, aydındır? Yəni L-lər var bizdə, bir də R-lər var. L-ləri onsuz da indeksdən gedə bilərik. Ədə bir problemimiz yoxdur. Onu düz qoşəcəyik. Hashing verəcəyik buna. Hashingdən gedəcəyik onu. L-lərdə bir dənə problem var ki, bunları götürmək üçün. Burada artıq biz nə edəcəyik? Points dəri götürməyə başlayacağıq ki, yəni L-ləri götürə bilə. L-ləri, yəni gözgəc neçənci sədə bizə lazım oldu da, axırdan neçənci sədə bizdə Ldir. Sonradan bu sürüşəcək, dəqiqlik tutmaq üçün qayda tətbiq eləmişik artıq. L-lər üçün bu da axır L points verən points və bu l pointsin içərisinə də ki boş saxlayıram. Aydındır? Məncə məsələnin böyük qismini artıq başa düşmüşük və koddaşda bilərik bunu. Koddaşda bilmək üçün bizdə belə bir dənə vəziyyət var ki, bir dəqiqə bunu bu da gətirə. Web page-dan keçid elədik. Page-dan keçid eləyəndə deyək ki, A sizdə bir stringdir. Stringə giriş eləyəndən sonra sizin belə işlədə biləcəyiniz bir taktika var. Normal bilən bir taktikadır bu. For mane ilə gəlir ki, Olimpiada azlaşan hər kəsin bildiyi bir şeydir. Burda deyək ki, index ilə giriş eləyəcəksiz. Burada yazdım index, vergül. Burada bir də xarakterləndən giriş eləyəcək. Yəni bu stringdir. In is the enumerate deyirik. No, make. Burdan da çıxardıq E-ni. Burda götürdük print index və biz cari çap eləyəciksə. Baxın. Həmin simvolu və özünə çap edir. Biz burada mənfi indeksməntigin istifadəçi yoldan və normal indeks mantiqi ilə r-i götürəcək. Onsadakı hər bir string-ə giriş elədikcə mənim r-im artır, yəni bu r nöqtəsini götürəcəm. Buradan da onu hərəkət elətdirəcəm. L.pointsi verdi, onda belə çıxır ki, bizdə for hələ r-nə char n nume rate bizdə string-in içərisində. Onu içəriyə giriş eləyəndə uh, nume no, rate, hə düz yaz Deməli, bundakı şey deyəndə bizdə olacaq ki, birinci yoxlayacağımız nədir? Ya yəni, sıfırları yoxlamaq istəyirəm ilkin vəziyyətdə. Zeros flaqı ay ki, aktivdirsə, yəni o deməkdir ki, mən ordan götürə bilərəm sizə. Və eyni zamanda bizim simvolumuz sıfırdırsa, o zaman belə çıxır ki, mənim içəridə nədir? Giriş elədim anda mən artıq zeros flaqı bağlayıram ki, bu sıfırı gördüm, artıq mən davamında sıfır götürmə. Zeros flaqı bizdə oldu false. Və bu vəziyyətdə mən deyirəm ki, yəni sıfırı görmüşəmsə, bundan sonra gələn 1 varsa, yəni 1 gəlsə. Bundan sonra gələn növbəti bir də, yəni dey 100-dən əlavə sıfır gəlib. Yəni nəsə 1 gələcəyidə, əgər gəlmək ehtimalı varsa. O gələn bir də biz bağlamışdıqsa girişi, bu girişi açaq. Onda deyirik ki, once ilə burada deyirəm ki, durub. Bu məntiqin eynisini aşağıda tətbiq eləyəcək. Ya yəni, bu ikisi bir obyemin necə deyim ki, bir obyemin trigger eləyəcək burada. Yəni bizim məntiqimiz budur ki, bir obyektə girəlsin. Buna elə yanda, yəni tətbiq edəcək bir obyektni, sadəcə olub burda once 10 yerini dəyişəcəyik. Bax burda once burada da once olacaq. burada 0 olacaq. Nə deməkdir? Yəni baxın, bu biri gördümsə, bu bağlanıb. Növbəti biri görəndə artıq o da giriş eləməyəcək ora. Am biri görmək bizdə əgər ki, bu, məsəl üçün bu biri görmüşlükdə isə bu da 0-da bağlamışdır axı bunu. Bu biri görəndə artıq deyir ki, növbətə 0 üçün olanı çıxsaq la. Bunun səbəbi nədir? Qeydiyyata almana apardığımıza görə L points bu ikisininə də götürülməlidir. Points bizdə R-ləri götürürük ikisi içində. İfadə eləyə bilərəm, yəni ikisi içində bu, bu taktikayla R-ləri götürürük. Burada ə, bir dəqiqə append yazmaq yaddan çıxdı. Apa Biz burada errləri götürürük. Bu errləri götürəndən sonra başımıza nə gəlir? Demək olar ki aşağıda işimiz qotarıyam. Yani, Birlə onluqda işimiz yoxdur. Bizim orada götürüb bax fikir verin, həmişə gəlib bu sıfırlarda iş gedəcək. Yəni içəridə gördüyümüz işləri içəvərləyirik. Sıfırlarda iş gedir və sıfırlarda biz baxırıq ki, bu kəsiq lazımdır mənə. Mən o kəsiqi götürəcəm. O kəsiqi nə zaman götürəcəm? K-nı aşanda, aşmayıbsa Qəlləşin ki məsəl üçün deyirəm K 2-dir. Sizdə də bunu 1001001 verin. K də 2-dir. A qardaş açmıyıbsa elə bunun hamısını götürəcəm də, amma. Belə çıxır ki K sayda mənə icazə versə, bunu hamısını dəyişə bilərəm. Mənə açdığı anda sliding lazımdır. Bu sliding-i eləyə bilmək üçün bu içəridə mənim götürəcəyim belə bir şey olacaq ki, bir dəqiqə. Bu da Belə deyəcəm ki, bir dəqiqə bu da mənim əlavə nəyim olmalı idi. 0-ı götürmüşəm deyə ZOSK is the atmalı idi. Yəni belə deyirəm ki, bu 0-ı K dəfə artıq işlətdim. Slicingə gəlib çıxmaq üçün fikir verən 2 də 3-ə gəldi. Bizdə bu 1-i götürəndə, 1-i götürəndə bu 2-də baş verir. Birinci slicing dediyimiz məntiq. Onda belə çıxır ki, mənim əgər ki ZOSK axıbsa normal K-yə O zaman mən də slide e, slide mantigini işlətməliyəm, yəni sürüşdürməyə aparmalıyam bunu. Hətta sürüşəcək, nə yəni, sürüşmə var. Sürüşdürməyə aparacağamsa, sürüşdürməyə apardığım yerdə hətta bunu birazla ayırmaq olar, belə ki daha yaxşı görə biləsiniz. Sürüşdürməyə aparanda mənim içəridə yaratdığım sürüşmədə nə olacaq? Birincil olaraq sonuncu hara qədər baxmalıyam, oradanı götürməliyəm. Del götürürəm L pointsin içərisində. Mənə lazım olan hissə hələ qədərdir. Yəni bizdə minus, bu da içəridə bizdə 2 pulmuş plus k plus. Deməli, bizim bura qədərki hissəmiz lazımdır və bu qədər hissənin içərisində, yəni bax bu kəsiyi götürük, bax buranın. Bu kəsiyin içərisində bunun indeks lazım. Bax bax bu indeks neçəmişsə, bu onun birincisinə düşür. Birincisi də indeksdə bizdə 0-dır. Həmin o indeksin bax burada mənim artıq elə düşdüyüm vəziyyətdə. Məsələn, burada baxaqla buradakı bunun indeksinə həmin indeksə də biz r-dən giriş eləmişik rightdır bu. Həmin indeksə nisbətinə baxacağıq, nisbətnə əsasla. Fərqinə baxacağıq ki, fərqi nəçədir. Ona görə right e, minus l-i bu şəkildə götürəm. right l, right tail də yaza bilərsiz, fərqi eləmir. Biz də right-dan indiki indeksimizdən çıxırıq l.point-sin birincisini. Bunun birincisini çıxanda, baxın, bax buradan bunu çıxırıq. Bax bu 7-ni götürəcək biz orada. l-ləri El ə elnayd evlərə əlavə edirik. Bax onun içərisinə. Fikri çaxta bilirəm. Evlərə əlavə edirik deyə. Bu indeks əlavə olunmur. Budada bizdə indeksin özü var. Evin özün istindeksi budur. Girişdən indeksdən gedirik. Bax bu indeksdən giriş eləmişik. Həmin indeksdən o da birinci dudan indekse çıxır. Bu indekse çıxandan sonra max1-sin içərisinə sadəcə olaq mən belə bir şey yoxlayacağam ki, max1 dəyişməsin, əgər ki öz qiyməti daha böyükdürsə. Tamam mı? Bizdə evlərda Əks istiqamətdə məndə burada dəyişmə versən, onda əlalı götürsün. Yəni max funksiyasının özünü işlətməkdən əsə bunu işlətmək daha sürətlidir. Bunu işlətdikdən sonra məsələ bitir, bir dənə bizim axırda qalacağımız şey nədir? Bu axırdakı hissə ilə əlaqəlidir. Yəni belədir ki, sərhəd məsələsini işləyirik artıq. Sərhəd məsələsinin keçəndə sərhəd məsələləri ümumiyyətlə bəzdici olur çox vaxt. Nə mənalıdır deyə? Sizin ortada sərhəd məsələyiniz iki tipdə ola bilər. Ya sərhəd 1-dən qutarıb, ya sərhəd 0-la qutarıb. İki vəziyyət var da, düzdür? Və o vəziyyət xarakterizə edəndə 1 0 0 1 0 0 1 o e üstə də 0 ilə ilə. Sərlə 0-la qutarmış ola bilər və 1-lə qutarmış ola bilər. Bizim deyək ki, k bərabərdir 1 vəziyyətinə yoxlamağa çalışaq bunu. k bərabərdir 1 vəziyyəti var və k bərabərdir elə 1 vəziyyət olsun. Qutarmır. Uzatmır. Biz bura gəlib çıxanda bunu da götürəcək. Hashing hash-də bizdə lazım de bunlar. Hamsının yerini götürmür bunları götürüb gələcək də, düzdür? Yalnızca bax budalarla giriş eləyirik, da. O arada qalanların onsuz qeyd yatapa bilməyib L points-dan. Məsələ budur. Əgər ki biz bu vəziyyətdə gəlsək, L points-in içərisində, indiki vəziyyətdə, bu -1-dədir, bu -2-dədir. Bizə lazım olan kəsik burdan bura. 1-dən giriş eləsək, yəni bu budamı silə. 1-dən giriş eləsək, demək ki, bax sonu 1-dənsə. Onda belə çıxır ki, bizim bu mənfi 1-imizdir, bu mənfi 2-imizdir, bu mənfi 3-ümüzdür. Bizə lazım olan kəsik budur. Bu 1 olanda bu vəziyyətdə. İstəyirsiniz 2 vəziyyətində yoxluyum? Aldığımız nəticədə onsuz da bundan əvvəldə 2k ilə əlaqədə nə s almışdıq? Onda belə çıxır ki, burada 2k ilə əlaqədə nə var? Və ya 0-la bitibsə problem yoxdur, və ya 0-la bitibsə, hə, yəni bunun özüdür. Əgər burada bu bura qədərki hissə bu 0-la bitibsə. Əgər bu 1-dən bitibsə, belə çıxır ki, burada əlavə 1-i də var fədalə edə bilərəm nə demək istəyirəm. Bunu bir dəfəyə yoxlaya bilmək üçün, yəni götürüb əlavə bir şeylər eləməmək üçün. Python-da hətta C-də də bu var ki, true və ya false-dan istifadə edə bilərsiniz. True-nun axı riyazi dəyəri bizdə 1-dir. Am məsələn bunu belə eləyə bilərsiz də. Deyək ki, 4 üstə gəlmək, məsələn, deyək ki, 6 bölü 3-dən. Biz bunu işlədə bilərik, true-nu yazmıq mənasını. Onda gələcək bura. Məsələn, yəni fordan çıxandan sonra, yəni əki foru bitirmişik. Foru bitirəndən sonra bizə lazım olan nədir? Ən sonuncu indeks bax budaddır deyə. Yəni bu onların hamısının fikr verən kəsikdən sonra baxırıq. Ən sonuncu indeksdə biz budaddıq deyə bu sonrakı hissəyə baxmaq üçün bu L budol bən sonuncu. L plus B ilə işləməli yerdə. Belə çıxıb yenə yəni, də burada birinci dalı işlədicə dalın yəni sonuncu hissəsinə baxmaq lazımdır. Dalın sonuncu hissəsinə baxmaq lazımdır. Amma dalın sonuncu hissəsinə bu iki lazım deyil bizə. Bax, bu kəsi artıq dəyişib. Bu 0dsa, özünə baxacam, 1dirsə buna. Onda buradan belə yəzəm ki, çar sonuncu eyniliyi ilə məndə 1 idisə. İfadə eləbildim. Buradan artıq o vəziyyətdən çıxdıq. Bu vəziyyətdən çıxandan sonra R-də bizdə lazım olacaq. Bu N+1 bizim, yəni bayaqdan baxdığımız məntiqlə baxanda, məsəl üçün də burda olanda burdan baxırdıq deyə. R burda olanda mən bu çıxılmaya hətta keçirdim. N burda olanda bu çıxılmaya hətta keçirdim. Yəni baxın burda olanda və bu dəyərin bu çıxılmaya da keçərim. İndi mən gələk yenə çölündə olum ki bu çıxılmaya da keçə bilim. Çölünə ola bilmək üçün e+1 yazdım. e+1 yazandan sonra çıxıram, bundan nəyi? Elə bundan əvvəl yazdığımız points bizdə 0. Bunu yazdıq. Bunu yazandan sonra məyə elə gəlir ki, problem həll oldu. Bir də sonda bu bunu işləyəcək. max once bizdə yoxlamalıyıq ki, də düz gəlirmi, gəlmərmi? Bunı absin götürəndən sonra bu hissə bizdə sonuncunu, yəni belə deyək, kənar məsələni işlədik, sadə məsələni. Sadə məsələni işləyəndən sonra ümum də bizdə lazımdır maksimum. Bu qədər. Yəni məsələ bu qədər sadədir. Yəni bu qədər sadədir, düşünəmsiz, yəni heç nə yoxdur içində. Və biz də gətirək bunu yoxlayaq. Bu çox sadə bir sualdır. Yəni uşaqlar bəzən qorxurlar. Bir dəqiqə, iki dənə bərabərli qoymaq lazımdır o haldsa. Xəbəb hə, buralarda 2 dənə bərabərlə lazımdır bizdə. 2 dənə bərabər, sonra bu 1 olmalıdır. Çünki biz bu 1-i yoxluyuq. Ən də düzəldim məsəl. Deməli bunu qoyaq. L point yox, points olmalıdır. Tamam. Başqana xətan var. Ha, əslində L point yazmışam. Tamam. Başqa qardaş düz çıxdı axır ki. Deməli bunu yoxlayırıq və compiler error və s. onun on da adıdır. Ya, yəni hamı başda belə şeylərdir. Onun on da adıdır. Onsuz getmir. Am bu qədər kiminsə məsələn sualı olsa, yenə yəni, yəni də left to right sliding, xüsusən on üstü məsəl üçün 5-də də falan elə də çətin deyil. Bunu işlədə bilərsiz, işlədə bilməsiz necə bilirsiz. Gəlisiz Python-la, məsələn Python-da işlətmək istəyirsiniz də bunu. Çox sadə bir vəziyyət var. A-nı məsələn götürürsüz ki, 1 e, məsələn burada limiti necə verib sizə? Ənənəlik rişli aləci də 1 e 5 vərid. Yəni bizdə bu o deməkdir ki, məsələn a-nı çap eləsək budur. Bunu lap integer-də götürəyik. a bərabər integer value-sun götürəyik. Hey. Bax bu vəziyyətdə siz bunu işlədə bilərsiz, bilməzsiz. Onu necə bilə bilərsiz? Bu belə. List versus, range versus. Range-in içərisinə götürsüz a-nı atırsınız. Əgər bu çap oluna bilsəsiz də, yəni memory-ə də verməsa, siz bu məsələni işləməyə şansınız var. Çapoluna bilməsə, çapoluna bildi. Çapoluna bilməsə siz bu, bu məsələni işləmə şansınız yoxdur. Səbəb nədir? Yəni bu qədər elementin hamısının stol olmamaq ehtimalı var nəcürsə də. Fikirləşin ki, nəcürsə də bu 10^5 oldu, bu da 10^5 oldu. Bəs sizdə o sonuncu 10^5 qədər bir şeylə işləməli oldunuz da, bax məsəl Forda 10^5 sayda giriş eləməli oldunuz. Onu siz generator məntiqi ilə görməyə oğluğuza gəlməsə 10 üstü 5 də ki listlərə bölmüsünüz. Listin içərisində 10 üstü 5 dənə elementlə giriş eləməksiniz. Stoynq elədiyiniz data 10 üstü 5-lərlə gəlir və siz orada onu yığışdırmağa çalışacaqsınız. Pis yaxşı, yəni əgər deyək ki, kompüterim bunu sonda qana eləyə bilməyə ehtimalı varsa deyə düşünürsənsə, bunu yoxlamalısınız. Yəni mis variantı ifadə edirəm sizə. Göz pis yaxşı belə ifadə eləyə bilib. Deməli siz bunu generatora gətirəsaz daha da sürətli işləyər. Yəni elə problem olmadı. Bu qədər sağ olun, sağ ol cavab verirəm ki, öyrədici olub. Hələlik